Futbol Prestivi göstərməyə davam eləyir. Futbol tarixindən rubrikasında sizə maraqlı bir faktdan danışırıq. 11 metrli cərimə zərbələri əbəs yerə lotereya adlanmır. Bu şansı qaçırmaq an məsələsidir və ya əksinə, dəqiq olub qəhrəmanı çevrilməkdə. Martin Palermo-nu isə bu mövzuda dırnaqarası qəhrəman kimi təqdim eləyə bilərik. Hər kəsin bir dəfə qaçırılan penaltidən dərs çıxardığı futbolda Palermo bir oyunda tam 3 dəfə 11 metrli zərbə vurdu. Tarixi maç Estadio Feliciano Caceres-də keçirilirdi. İyul 1999-cu il Copa Amerikanın qrup mərhələsinin oyunları. C qrupunda nominal meydan sahibi Argentina Kolumbiyanı qəbul edir. Maçın 5-ci dəqiqəsində qazanılan penaltini Martin Palermo qapı çatına vurur. Bundan 5 dəqiqə sonra əks qapıya penalti təyin olunur və Cordoba şansı qaçırmır. İkinci dəqiqədə Argentina seçməsinin qapısına ikinci penalti təyin olunur. Bu dəfə qapıcı sayıq davranır. 76-cı dəqiqədə Kolumbiyalı futbolçunun əli dinç durmur və Argentinalılar penalti vurmaq şansı qazanırlar. Topa yenə Palermo yaxınlaşır və onu havaya uçurur. Bundan sonra Kolumbiyalı futbolçular daha iki möhtəşəm gol vuraraq maçın taleyini həll eləyirlər. Doxsanıncı dəqiqədə Kolumbiya seçməsinin qapısına daha bir 11 metrli cərimə zərbəsi təyin olunur. Palermo bu dəfə də topa yaxınlaşıb, onu düz rəqib qapıçının əllərinə göndərir. Bir rəsmi maçda 3 penalti qaçıran futbolçu Guinness-in rekordlar kitabına da düşmüşdü. Görünür, tarixə düşmək üçün təkcə uğur qazanmaq lazım deyilmiş. Uğursuzluq da bir tarixdir.